Ermənistan beynəlxalq qurumlar qarşısında üzərinə götürdüyü öhdəlikləri yerinə yetirmir. Bunu Ombudsman Səbinə Əliyevə Gəncədə jurnalistlərə açıqlamasında deyib. İnsan hüquqları üzrə müvəkkil Ermənistanın bütün konvensiyalara saymazyana münasibət göstərdiyini qeyd edib. Ermənistan hər zaman olduğu kimi bütün fundamental insan hüquqlarını pozur. Konvensiyaların iştirakçısı olan dövlətlərin üzərinə müəyyən öhdəliklər qoyulur. Azərbaycan hökuməti hər zaman olduğu kimi götürdüyü öhdəliklərə hörmətlə yanaşır və bütün öhdəliklərə riayət edir. Ermənistan hökuməti isə daim bu öhdəliklərə tapdalayır.